Robert Langdon gözlərini açanda və üzərində freskalar çəkilmiş barokko stilində günbəz gördüyü bəlli olanda, harda olduğunu və huşsuz vəziyyətdə nə qədər vaxt düşüb qaldığını başa düşə bilmirdi. Başının üstündə çox hündürdə tüstüzürdü. Hansısa bir əşya onun ağzını və burnunu bağlayırdı. Oksigen maskası. Alim cihazı üzündən qopartdı və elə həmin an onun burnuna dəhşətliyi gəldi. Yanmış bədəni. Gicgahlarında döyünən ağrı onun sir sifətini əyməyə məcbur etdi. O qalxıb oturmağa cəhd edəndə yanında ax xalatlı pasati, ax xalatlı adam onu dilə tutdu. Sonra il paramediko, uzanın, o avtomatik sürətdə tərcümə etdi. Mən felçirəm. Sonra o az qala yenə də huşunu itirdi. Başı günbəzin altındakı tüstü kimi fırlanırdı. Lənət şeytan, nə baş verib axı? Onu yenə də panika bürməyə başladı. Sorge Salvatore, özünü felçir kimi təqdim edən adam onu nə isə başa salırdı. Xilaskar, siçancığaz. Langdon ümumiyyətlə nə isə başa düşməkdən imtina edirdi. Siçancığaz, xilaskar, həmin adam barmağı ilə professorun qolundakı Mickey Mouse'a tıqqıldatdı və Langdon'un beynindəki duman yavaş-yavaş aydınlanmağa başladı. O xatırlatdı ki, zəngli saatı işə salmışdı. Sferblatda nəzər salsaq, alim saatın neçə olduğunu gördü. 11:28 dəqiqə işləyib. Elə həmin an o yerindən dik atıldı. Son saatların bütün hadisələri yenidən onun yadına düşdü. 1-2 dəqiqədən sonra Langdon artıq əsas mihrabın yanında, Brandmeister və onun adamlarının arasında idi. Yanğın söndürənlər ona sualları dolu kimi yağdırırdılar. Lakin Amerikalı onlara qulaq asmırdı. O özü mütləq nə isə soruşmalı idi. Ağrı bütün bədəninə yayılmışdı. Lakin alim bilirdi ki, dərhal hərəkət etmək lazımdır. Yanğın söndürənlərdən biri ona yaxınlaşıb və dedi. Bütün kilsəni yenidən yoxladıq, ser. Yalnız İsveçlərin komandirinin, biz yalnız İsveçlərin komandirinin və Kardinal Guideranın cəsədlərini tapmışıq. Qızın heç bir izi yoxdur. Bu xəbərə sevinməli və yaxud kədərlənməli olduğunu bilməyən Langdon qrazi dedi. O əmin idi ki, Vitoriyanı yerdə huşsuz halda görmüşdü. İndi qız yox. Qızın yox olmağının dərhal onun ağlına gələn səbəbi əsla təskinləşdirici deyildi. Qatil telefonla danışarkən öz niyyətlərini gizlətmirdi. Güclü iradəsi olan qadın demişdi qatil. Mən səni hələ heç bu gecə qurtarmamış tapım. Bax tapanda isə onda... Bəs İsveçəli qvardiyaçılar aradadılar. Ətrafına göz gəzdirən Langdon soruşdu. Onlarla kontakt yaratmaq mümkün olmadı. Vatikanın telefon xətlərinin hamısı bağlıdır. Həmin anda alim öz təkliyini və acizliyini sona da hiss etdi. Alvetti həlak olub. Kardinal ölüb. Vitoriya yox olub. Və ömrünün yarım saatı heç olmayıbmış kimi qeybə çəkilib. Kilsənin divarları arxasında mətbuat səs-küy salırdı. Və Langdon şübhə etmirdi ki, kardinalın qorxunc ölümü haqqında informasiya tezliklə efirə gedəcək. Əgər hələ getməyibsə. Amerikalı ümid edirdi ki, kamerari hadisələrin inkişafının ən pis variantını çoxdan hesabladığından bütün ehtiyat tədbirlərini görüb. Öz lənətə gəlmiş Vatikanını evakuasiya elə. Oyundan çıxmağın vaxtıdır. Biz artıq uduzmuşuq. Langdon birdən dərk etdi ki, onu hərəkətə gətirən bütün hər şey. Vatikanı xilas etmək niyyəti, dörd kardinalı bəladan qurtarmaq arzusu və uzun illər ərzində öyrəndiyi qardaşlığın üzvləri ilə üzə gəlmək istəyi. Bütün bu motivlər harasa yox olub. Döyüş uduzulubdu. İndi onu hərəkət etməyə məcbur edən yeganə qarşısı alınmaz istək var. Qədim və primitiv istək. O Vitoriyanı tapmaq istəyirdi. Qızın yox olması ilə birlikdə onu tam ruhi düşkünlük bürmüşdü. Langdon indiyə qədər çox eşitmişdi ki, birgə ekstremal vəziyyətdə keçirilən bir neçə saat. İnsanları 10 illiklər ərzində uzanan tanışlıqlardan çox yaxınlaşdırır. İndi o buna inanırdı. İndi özündə qaynayan hissləri o artıq uzun illərdir ki, keçirtmirdi. Və bunlar arasında hökmranı olan tənhalıq hissiydi. Keçirdiyi əzab ona yeni qüvvə verirdi. Qalan bütün kənar fikirləri başından ataraq, Langdon əsas məsələ üzərində cəmləşdi. Alim ümid edirdi ki, assassin işi ləzzətdən yüksək tutacaq. Əgər bu belə deyilsə, onda o gecikib. Yox, deyə öz-özünə bildirdi. Sənin hələ vaxtın var. Qatil başladığı işi sona çatdırmalıdır. Və buna görə də həmişəlik yox olmazdan əvvəl bir dəfə də üzə çıxacaq. Elmin sonuncu mihrabı. Langdon düşünürdü. Qatilin sonuncu zərbəsi, sonuncu tapşırıq. Torpaq, hava, od, su. O saata baxdı. Hələ 30 dəqiqə var. Alim yağın söndürənlərin yanından az qala qaçaraq keçib, müqəddəs Tereza'nın ekstazi əsərinə yaxınlaşdı. Berninin bu şedevrinə baxarkən, Langdon bu dəfə əsərdə nəyi görmək zərur olduğunu bilirdi. Mələklər, Romada yol göstərər. Arxası üzrə uzanan müqəddəsin düz üzərində Berninin yaratdığı mələk pərvazlandı. Göylərin bu elçisi bir əlində iti uclu odlu nizə tutub.
Langdon nəzərlərini nizənin ucunun təqribən göstərdiyi yerə keçirdi və məbədin divarlarından başqa heç nə görmədi. Mələyin göstərdiyi nöqtədə diqqət çəkən heç bir şey yox idi. Lakin bu əlimi çaşbaş salmadı, çünki o dəqiq bilirdi ki, mələk gecəyə, kilsənin divarlarından çox uzaqda yerləşən yeri göstərir. Bu nöqtə məndən hansı cəhətdə yerləşir? O yanğın söndürənlərin şefindən soruşdu. Hansı cəhətdə? Təkrar soruşaraq o Amerikalının göstərdiyi tərəfə baxdı və bir qədər çaşbaş halda cavab verdi. Bilmirəm, qərbdə, mənə belə gəlir. Bu xəttə hansı kilsələr yerləşir? Yenidən özündə əminlik hiss etməyə başlayan Langdon növbəti sualını verdi. Şefin heyrətinə görünürdü ki, həddi hüdudu yox idi. O uzada uzada dedi. Azı 10 dənə. Axı bu sizi nə üçün maraqlandırır? Azı 10 dənə. Bu elə mənim özümün də ağlına gələ bilərdi. Sualı cavabsız qoyan Amerikalı fikirləşdi. Bəkdən isə dedi. Mənə Romanın xəritəsi lazımdır, özü də tez. Brandmeister tabiçiliyində olanlardan birini xəritə dalınca maşına göndərdi. Langdon isə yenidən üzünü heykələ çevirdi. Torpaq, hava, ot, Vitoria. Sonuncu mərhələ sudur. O öz-özünə bildirdi. Berlin'in yaratdığı su. Çox güman ki, bu kilsələrin birində olmalıdır. Saman tayasında iğnə. O Berlin'ə məxsus olan, yadına sala bildiyi bütün işləri beynində götür-qoy elədi. Ona Berlin'in o əsəri lazımdır ki, burada sənətkar suya öz töhfəsini verir. Langdon'un ağlına gələn ilk fikir Triton fəvvarəsindəki heykəl idi. Lakin alimin ağlı kəsdi ki, həmin heykəl onun hazırda içində olduğu kilsənin qarşısındadır və üstəlik də mələyin göstərdiyi istiqamətin əks tərəfində yerləşir. O beynini tam gücü ilə işləməyə məcbur etmək üçün hər şey edirdi. Su ünsürünü vəsf etmək üçün beynini daşdan nə kimi fiqur yarada bilərdi? Neptun və ya Apollon? Lakin əfsus ki, həmin heykəl Londonda Victoria və Albert Muzeyində yerləşir. Sinyor, bu xəritəni qaçaraq gətirən yanğın söndürən idi. Langdon cavan oğlana təşəkkür etdi və xəritəni mihrabın üstünə açdı. Ona dərhal aydın oldu ki, bu dəfə o kimə lazım idisə, məsələ o adamlara da müraciət edib. Romanın bu cür təfərrüatlı xəritəsini professor bugünə qədər hələ görməmişdi. Biz indi hardayıq? Yanğın söndürən barmağını xəritədə bir nöqtəyə qoyub dedi. Piazza Barberinin yanında. Langdon daha yaxşı orientasiya etmək üçün bir dəfə də mələyin nizəsinə baxdı. Yanğın söndürənlər komandasının rəisi istiqaməti düzgün qiymətləndirmişdi. Mələyin nizəsi qərbə baxırdı. Alim hazırda olduğu nöqtədən başlayaraq xəritənin üzərində düz xətt apardı və onun ümidləri dərhal sönməyə başladı. Onun barmağının hərəkət etdiyi xəttin demək olar hər düyümdə kiçik xaç işarəsi var idi. Kilsələr. Şəhərə onlar sadəcə olaraq səpiliblər. Kilsə tikirlərin zənciri qurtaranda Langdonun barmağı artıq Romanın ətraf qəsəbəsində idi. Amerikalı dərindən köksünü ötürdü və bir addım xəritədən uzaqlaşdı. Lənət olsun. Şəhərin ümumi mənzərəsi gözdən keçirərkən o diqqətini birinci üç kardinalın öldürüldüyü üç məbədin üzərində saxladı. Kiçik kapelası, müqəddəs Piotr meydanı, həmin bu yer. Bu nöqtələrin üçünə də eyni vaxtda baxanda Langdon onların yerləşməsində nə isə bir qəribəlik gördü. Əvvəl o elə bilirdi ki, kilsələr Romada hər hansı bir qanuna uyğunluq olmadan səpələniblər. Lakin indi görürdü ki, bu heç də belə deyil. Nə qədər qəribə olsa da, kilsələr müəyyən bir sxem üzrə yerləşdirilmişdi və onların bir-birinə bağlayan xətlər nəhəng, demək olar bütün şəhəri öz daxilinə salan üç bucaq təşkil edirdi. Langdon öz ehtimalını bir dəfə də yoxladı və əmin oldu ki, heç də cuşa gələn təxəyyülünün məhsulu deyil. Rena, o gözünü xəritədən çəkmədən qəfildən səsləndi. Kimsə ona deyircəkli qələm uzatdı. Langdon üç kilsəni dairə ilə işarə etdi və öz qənaətini üçüncü dəfə yoxladı. Şübhə qalmırdı. Onun qarşısındakı üç bucağı idi. Alim ilk növbədə bir dollarlıq əskinasın üzərindəki fiquru xatırladı. Ortasında hər şeyi görən gözü əhatə edən üç bucaq. Lakin bütün bu qənaətlərdə məna az idi. Axı o yalnız üç nöqtə qeyd etmişdi. Əslində isə nöqtələrin sayı dörd olmalı idi. Axı bu su lənətə gəlmiş, harda ola bilər? Langdon başa düşürdü ki, dördüncü nöqtəni harda yerləşdirməsindən asılı olmayaraq üç bucaq dağılacaqdı. Həmin dördüncü nöqtəni yalnız bu üç bucağın mərkəzinə yerləşdirəndə simmetriyanı saxlamaq olur. Amerikalı həmin hipotetik nöqtəyə baxdı. Heç nə. Ancaq o bu fikrindən əl çəkmirdi. Elmin ünsürlərinin dördü də bir-birinə bərabər tutulurdu. Suda spesifik heç nə yox idi və deməli su mərkəzdə yerləşə bilməzdi. Bununla belə, intuisiya deyirdi ki, simmetrik yerləşmə təsadüfü deyildi. Mən görünür bütün mənzərəni təsəvvür edə bilmirəm. O fikirləşdi. Yalnız bir alternativ qalırdı.
Əgər 4,3 bucaq yarada bilmirsə, onda hansısa başqa bir həndəsi fiquru mübahisəsiz yaradar. Bəlkə bu kvadratdır? Lenqa yenidən xəritəyə baxdı. Ancaq kvadrat axı özündə heç bir simvolik tutum daşımır. Lakin bu halda heç olmasa simmetriya saxlanırdı. Lenqton qələmin ucunu 3 bucaq kvadrata çevirən nöqtənin üstünə qoydu və dərhal gördü ki, mükəmməl kvadrat alınmır. İlkin 3 bucaq düzgün deyildi və əmələ gələn fiqur tərəfləri müxtəlif ölçülü 4 bucağa oxşuyur. 4-cü nöqtəni yerləşdirə bilməsinin başqa variantları üzərində düşünərkən, Lenqton birdən gördü ki, mələyin nizəsinin göstərdiyi istiqaməti əsas götürərək çəkdiyi xətt mümkün 4-cü nöqtələrdən birindən keçir. Bundan sarsılan alim həmin yeri dairə ilə işarələdi. Bu nöqtələr öz aralarında birləşdilərsə də, onda xəritə düzgün olmayan çərpələngi xatırladan romb əmələ gəlirdi. Lenqton fikrə getdi. Romblar heç bir şəkildə illuminatların simvolları hesab olunmurdu. Və eyni vaxtda da alim məşhur illuminat rombu barədə xatırladı. Bu fikri tamamilə yöndəmsiz idi. Və Lenqton narazılıqla onu kənara qoydu. Hər şey bir kənara romb çərpələngi oxşuyur. Halbuki tədqiqatçıların bütün işlərində almazın heyranlıq doğuran nöqsansız simmetriyası barədə danışılırdı. O dördüncü nöqtənin harda yerləşdiyini daha dəqiq gözdən keçirmək üçün xəritə üzərində əyləndə onu bir sürpriz gözləyirdi. Nöqtə Romanın məşhur Piazza Navannasının düz mərkəzində idi. O bilirdi ki, meydanın kənarında böyük kilsə yerləşir və buna görə də Piazzanın özünü keçib gedərkən barmağı ilə kilsəyə doğru xətt çəkdi. Onun yadında olduğu qədər bu məbəddə Bernini işi yox idi. Məbəd Müqəddəs Agnese meydanında kilsəsi adlanırdı. İsus inamından imtina etmək istəmədiyi üçün ömürlü seksual qul edilmiş günahsız cavan qızın şərəfinə. Kilsədə mütləq nə isə olmalıdır. Lenqton özünü inandırdı. O kilsənin interyerini təsəvvür etmək üçün təxəyyülünə güc verdi. Bernini'nin heç bir işini xatırlaya bilmirdi. Kilsənin içində heç olmasa uzaqdan uzağa suya aidiyyatı olan nə isə barədə heç danışmağa da dəyməz. Xəritədə alınan fiqurun özü də ona rahatlıq yaradırdı. Bu sadəcə bir təsadüf ola bilməzdi. Və eyni zamanda da fiqur heç bir daxili məna kəsb etmirdi. Çərpələng. Bəlkə o nöqtəni düzgün seçməyib. Bəlkə o nəyisə gözdən qaçırıb. Bəh ona 30 saniyədən sonra gəldi. Özünün bütün elmi kariyerası ərzində Lenqton ona əzab verən sualın cavabını tapmasından bu qədər xoşbəxt olmamışdı. İlluminatların dahiliyi. Sanki hədd hüdud bilmirdi. Onun axtardığı fiqur heç də romba oxşanmalı idi. Romb yalnız bir-birindən eyni məsafədə olan ardıcıl nöqtələr birləşdirən dəmələ gəlirdi. İlluminatlar isə əksliklərə inanırdılar. Lenqton bir-birinə əks tərəfdə olan nöqtələrin arasından xətt keçirəndə onun barmaqları titrirdi. İndi xəritədə xaçvari fiqur alındı. Belə, deməli bu xaçdır. Təbiətin dördüncü onun baxışları qarşısında duraraq nəhəng bütün şəhərdən keçən xaç əmələ gətirdi. O xəritəyə heyranlıqla baxırdı. Onun yaddaşında isə yenə bu sətir canlandı. Mələklər Romadan keçən yolu göstərər. Romadan keçən. Duman nəhayət dağılmağa başladı. İndi o el mehrablarının harada yerləşdiyini bilirdi. Xaç formasında. Biri o biri ilə üzbəüz bütün Romadan keçərək və bu özündə cavabı tapmaq üçün bir gizlin açar da ihtiva edirdi. Mariflənmə yolunda mərhələlərin xaçvari formada yerləşdirilməsi ünnatların mühüm səciyyəvi cəhətlərini əks etdirirdi. Məsonların dualizmini. Bu elmin ünsürlərindən yaradılan dini simvol idi. Qalileyin mariflənmə yolu onu həm elmə, həm də Tanrıya töhfəsi idi. Bundan sonra bu bilməcənin qalan bütün detalları öz yerini tutdu. Piazza Navona. Meydanın düz mərkəzində, Müqəddəs Agnese meydanında kilsəsinin yaxınlığında Bernini özünün ən məşhur şedevrlərindən birini yaradıb. Romaya gələn hər bir kəs onu görməyi özünə borc bilirdi. 4 çay fəvvarəsi. Bernini'nin bu əsəri suya ehtiramın mütləq heykəltaraş o vaxt bəlli olan dünyanın 4 ən böyük çayını vəsf edirdi. Nil, Qang, Dunay və La Plata çayı. Su deyə Lenqton fikirləşdi. Sonuncu mərhələdir. Və bu mərhələ kamilliyin özü idi. Bundan başqa Bernini'nin şedevrini hündür abelisk bəziyirdi. Dəbdəbəli tortu gilanar dənəsi bəziyən kimi. Lenqton bütün kilsəni qaçaraq keçib Alvetti'nin cansız bədəninə yaxınlaşırdı. Heç nə başa düşməyən yağın söndürənlər onun dalınca sıralandılar. 9.31 Hə, 9.31 deyə o fikirləşdi. Mənim vaxtım hələ çoxdur. Lenqton başa düşürdü ki, gün ərzində ilk dəfədir qabaqlama oynayır. Cəsədin yanında aşağı oturaraq mərhumdan yara avtomat tapançanı və portativ rasiyanı götürdü. Alim başa düşürdü ki, o kömək çağırmalı olacaq. Lakin kilsə bunun üçün əlverişli yer deyildi.
Elmin sonuncu mehrabının yeri hələlik sirr qalmalıdır. Mətbuatın avtomobilləri və Piazza Navanaya doğru şütüyən yanğın söndürən maşınlar sirenaları işə kömək etməzlər. Bir kəlmə də olsun kəsmədən. Rengdon kilsədən sivişib çıxdı və bütün topa ilə kilsəyə girməyə çalışan jurnalistləri dövrə vurub keçdi. Meydan əks tərəfinə binaların kölgəsinə keçərək o Vatikanla əlaqə saxlamaq üçün rasiyanı qoşdu. Bu o demək idi ki, ya alim qəbul zonasının hüdudlarından kənara çıxıb, ya da xüsusi kod yığmaq lazımdır. Langdon hansısa diskləri fırladırdı. Hansısa düyməcikləri bastı. Ancaq bunlardan mərifətlə heç nə alınmadı. O küçə taksafonu tapmaq üçün ətrafa göz gəzdirdi. Beləsi yaxınlıqda yox idi. Bir də bu əhəmiyyət kəsb etmirdi. Vatikanla rabitə onsuz da yox idi. O tamamilə tək qaldı. Əminliyinin tədricən necə yox olduğunu hiss edən Langdon düşdüyü miskin vəziyyəti qiymətləndirmək üçün bir anlıq ayaq saxladı. Onu başdan ayağa sümük tozu örtmüşdü. Əlləri və üzü kəsik-kəsik idi, heyi qalmamışdı. Və bütün bunlardan başqa o dəhşətli dərəcədə yemək istəyirdi. Alim çönüb kilsəyə baxdı. Jurnalistlərin Jupiterlərinin və yanğın söndürən maşınlarının işığında məbədin günbəzi üzərində yüngül tüs dərlənirdi. O kömək istəmək üçün qayıtmağa dəyib-dəymədiyi barədə fikirləşirdi. Lakin intuisiya ona dedi ki, xüsusi hazırlığı olmayan adamların köməyi yalnız əlavə yük ola bilər. Əgər assassin onlara yaxınlaşdığını görərsə, o Vitoriyanı uğurlayanda üz-üzə gəlmək üçün bunun sonuncu şans olduğunu başa düşərək qız haqqında düşündü. Piazza Navana, ora gedib çıxmaq və pusqu qurmaq üçün onun hələ xeyli vaxtı qalırdı. O gözləri ilə taksi axtardı. Lakin meydan və ona bitişik küçələrin hamısı praktiki olaraq boş idi. Hətta taksi sürücüləri də oxşuyur ki, iş güclərini atıb televizorun qabağına çökmüşdülər. Langdonun Piazza Navanadan vurtut bir mil məsafə ayırırdı. Lakin qiymətli enerjisini ora piyada getmək üçün sərf etməyə alimin azacıq da olsa arzusu yox idi. O hərəkət vasitəsini kimdən isə borca götürmək barədə düşünərək yenə də kilsəyə baxdı. Yağın söndürən maşını, mətbuatın mikroavtobusu, zarafatı at Robert. Vaxt itirmək olmazdı. Seçim olmadığından o qərar qəbul etdi. O tapançan cibindən çıxararaq işıqforun qarşısında saxlayan tənha Fori, ölümcül qorxuya düşən adam maşından üstünə qaynar su tökülübmüş kimi sıçrayıb çıxdı. Alimin xarakteri ilə tam ciddiyyət təşkil edən bu hərəkət mübahisəsiz ondan xəbər verirdi ki, Langdonun ruhu iblisin əlinə keçib. Professor ani olaraq sükanın arxasına keçdi və qazı sıxdı.